Hörmətli və əziz televiziya izləyiciləri, iki sahilin, necə deyərlər, vəfalı, daimi dinləyiciləri, izləyiciləri. Bugün sizinlə ədəbi üfüqlərin həndəvərində ədəbiyyat şəfəqlərinin bir əlçimində görüşəcəyik. Və bilirəm ki, bu veriliş bütün ədəbiyyat sevənlərin, poeziya sevənlərin ürəyincə olacaqdır. Çünki qonağımız ürək dolusu məhəbbətlə, necə deyərlər, qucaq dolusu kitablarla gəlib sizin görüşünüzə. Elə bir qonaqdır ki, bütün poeziya sevərlər artıq onu bir 40 ildir ki, tanıyır, izləyir, sevir. Dediyim qonaq, sizi çox intizarda qoymayacağam. Çağdaş, yəni bugünlü ədəbiyyatımızın tanınmış görkəmli nümayəndəsi Ağa Cəfər Həsənlidir. Onun haqqında bir neçə kəlmə deyim. Türksöy mükafatının laureatıdır, hansı ki, bütün Türk dünyasının təsis etdiyi bir mükafatdır. Sonra Qaraca Oğlan Poeziya Festivalının İştirakçısı olmuş, orada necə deyərlər, atsan qazanmış bir şairdir. O dünyanın bir çox dillərinə şeirləri tərcümə olunub, yayılıb, bəyənilib, sevilib. Ağa Cəfər müəllim, bizim studiyamıza xoş gəlmişsiniz. Çox sağ olunuz, mən də minnətdarlığımı bildirirəm. İki sahil qəzeti çıxırdı və çıxır. Və eyni zamanda bu televiziyanı da bir labıd bir hadisə hesab edirəm, yəni mətbuatımızda, ümumiyyətlə bu teleməkanda və sizə minnətdarımı bildirirəm və siz çox yaxşı şəkildə həm məni təqdim elədiniz və eyni zamanda məlumat verdiniz mənim kitablarım haqqında. Çox sağ olun, var olun Tahir müəllim. Sizin kitablarınız, Ağa Cəfər müəllim, çoxdur. Neçə illərdir, deməli, siz 70-ci illərin, mən səhv eləmirəmsə, axırlarında ədəbiyyata gələn gənclərdən, o zamanki tanınmış gənclərdən birisiniz. Son illəriniz yaradıcılığınız isə daha məhsuldardır, daha mükəmməldir. Bu yaxınlarda da qardaş Türkiyədə olmuşsunuz və uzun illər Azərbaycan mətbuatında çalışmış, Azərbaycan ədəbiyyatında həmişə fəallıq göstərmiş və Azərbaycan bütün bunlara rəğmən Azərbaycan Yazıçılar Birliyi ilə Mədəniyyət Nazirliyinin birgə təsis etdiyi ədəbi dövlət mükafatına da layiq görülmüşsünüz. Qızıl kəlmə adlanır o. Bütün bunlar sizin əməyinizə verən, ədəbi əməyinizə verilən qiymətdir. Və bilin ki, oxucularınız da həmişə sizdən gözəl əsərlər gözləyir, tanıyır, sevir. Və bir kitabınız mən eşitdiyimə görə, əsasən sizi ona görə mən studiyaya dəvət etdim ki, bir kitabınız Qardaş Türkiyədə artıq bəyənilib, tərcümə olunub, sevilib, nəşr üçün qəbul olunub. Onun adı Ağ Küləkdir. Ağ Küləy kitabı bizdə də Yazıçılar Birliyində müzakirə olundu, mən də orada iştirak edirdim. Oradakı şeirlər lakonik, qısa, ən əsası mənalı, təzə, intellekt baxımından dolu şeirlərdir. Biraz son illər yaradıcılığınız haqqında danışardınız tamaşaçılarımız üçün. Çox sağ olunuz yenə. Yəni, bir qədər çəkdiniz söhbətə, o yaradıcılığa. Əlbəttə, hər bir şair üçün öz yaradıcılığı haqqında danışmaq bir qədər çətindir. Çünki insan özü-özü haqqında necə danışsın, necə özünü tərifləsin, necə desin ki, mən filan vaxtı filan şeylər yazmışam. Amma fakt burasındadır ki, deyir, o iş olan yerdə mütləq o söhbət də olmalıdır da. Yəni, bu deyilməlidir. Mənim də son vaxtlar bir xeyli kitablarım çap olunub. Eyni zamanda sizin dediyiniz kimi Tahir müəllim, dünya dillərinə tərcümə olunub əsərlərim. Mən Türkiyədə neçə il öncə
Qaracaoğlan Poeziya Festivalında iştirak elədim, təxminən 10-11 il bundan əvvəl. O həmin şiir günləri mən deyərdim ki, bəlkə də Türk Cümhuriyyətinin tarixində çox böyük bir hadisədir. Çünki orada elə Türkiyənin bölgələri, köyləri, qəsəbələri, şəhərləri olmur ki, onların nümayəndələri gəlib həmin o tədbirə qatılmasın, orada iştirak eləməsinlər. Özü də əsasən söz adamları, böyük alimlər, böyük şairlər, ozanlar, aşıqlar gəlir. Yəni, müxtəlif məmləkətin hər yerindən və eyni zamanda bütün Türk dünyasından gəlib orada iştirak edirlər. Bu məşhur Tarsus şəhəri var, Suriyanın sərhədi yaxınlığında yerləşən, təxminən deyilənə görə 3000 il tarixə malik bir şəhərdir və həmin şəhərdə 3 peyğəmbərin qəbri var, qəbirləri var. Çox tarixi bir, unikal bir yerdir və eyni zamanda bizim Naxçıvanda Əshab-ı Kəf var və Əshab-ı Kəf Tarsus şəhərində də var. Yəni, Əshab-ı Kəfin mənası əqidə qardaşları. Görünür, o dövrdə müəyyən əqidə yoldaşları, əqidə adamları təqib olunurmuş. Və onlar elə hər yerdə, məsələn, Naxçıvanda, hətta biz orada eşitdik ki, İspaniyada və İtaliyada da var. Yəni, qeyri-müsəlman ölkələrində də yəni, o Əshab-ı Kəflər var və onlar müsəlman dünyasına, Türk dünyasına mənsubdurlar əsasən. Və həmin o poeziya günləri çox möhtəşəm keçdi, keçirdi. Ümumiyyətlə, hər il keçirilir o, çox gözəl də keçirilir. Tarsus şəhəri gözəl bir Bərdan adlı bir çay ortaya bölür və o şiir günlərinə də şəlalə şiir axşamları deyirlər. Çox poetik addır. Hə, çox gözəl addır, poetik addır. Mən son vaxtlar ardıcıl surətdə əlbəttə mən məşğul oluram. Çünki bizim yaşımızın elə vaxtıdır ki, daha yazmaqdan başqa bizim heç bir başqa yolumuz da yoxdur. Və şeir yolu elə bir yoldur ki, sən bu əqidə yolunu mütləq gətirib bir başa çatdırmalısan. Və ona görə ardıcıl surətdə yazmaq lazımdır, yaratmaq lazımdır. Geri çəkilmək olmaz və geri çəkilə də bilmirsən, artıq sən istər-istəməz yazıb oz adamları belə də özünü ki, o sənətə ki, elə bağladılar, möhkəm bağlarla ki, bağlandılar və onlar qopa bilmirlər də, onlar o yaradıcılıq sirləri sizə də əyandır, siz də bilirsiniz. Arxaya yol yoxdur. Bəli, arxaya yol yoxdur və ona görə biz davam edirik və bu yolla da gedirik. Son illər Zəfər müəllimin yazdığınız şeirlər haqqında axırda oxuyacaqsınız. Çap olunmuş kitablarınız haqqında da biraz danışardınız. Son illərin, bir son 5 ilin, 10 ilin. Və axırda da ən yeni şeirləri də xahiş edərdik ki, siz tamaşaçılarımız üçün öz səsinizlə oxuyardınız. Son vaxtlar mənim, yəni son illər çoxlu publisistik kitablarım da çıxıb. Yəni mən publisist kimi hələ Sovet dönəmində o dövrdə siz də çox yaxşı bilirsiniz ki, bir Sovet kəndi qəzeti çıxırdı və o qəzetin şöbə müdürü idi. Mən mədəniyyət şöbəsinin müdürü olmuşam. Yəni Sovet dönəmindən publisistikayla ardıcıl olaraq mütəşəkkil surətdə mən məşğul olmuşam. Amma sonra Azərbaycan qəzetində işlədim. Mənim fəaliyyətim Azərbaycan qəzeti bizim bu yeganə dövlət qəzeti ilə bağlı oldu, rəsmi dövlət orqanı ilə bağlı oldu və orada çalışdım. Və yenə təbii ki, publisistikayla məşğul oldum. Və sonra mənim müxtəlif yazarlar haqqında və eyni zamanda sizin haqqınızda da mənim bir məqaləm vardı və çap olunub. Müxtəlif şairlər haqqında, sənət adamları haqqında yazılarım var və onları kitab şəklində mən çap elətdirmişəm. Poeziya isə mənim şeir canımdır, qanımdır, mənim ruhumdur, mənim varlığımdır və mənim haqqımda iki alimin kitabı çıxıb, Vaqif Yusiflinin
Bu Dünyanın Şairi adlı bir kitabı çıkıyor. Evet. Aynı zamanda Gurbet Mirzazade'nin, evet. Gurbet Mirzazade'nin benim hakkımda bir kitabı çıkıyor. O da çok kalın samballı kitap. Çok güzel, güzel bir alimdi, güzel delim. Çok derin tahliller var idi orada. Doktorluğu yakınlardım da müdafiye eledi, güzel de bir alimdi. Bir neyse şiirlerinizden okuyabiliriz. Taze şiirlerden, çap olunmamış şiirlerden. Boş. Xoşbəxtliyin ayağı. Dəvə karvanı dağlar mil durmuşdu qarşımda. Heç payız girməmişdi, cücələrimi saydım. 14 yaşım yox idi, eşq havası başımda. Bir qız gördüm həyətdə, 14 gecəlik aydı. O dili qurumuşu, od alıb aparmışı, bədahətən görəsən kim ötürdü içəri? Gözlerimin ucu ile seyrettim karmışı, elimde kırılmıştı samaların miçesi. O zamanlar bilmirdim, tutuquşu ağaclar mene qaytaracaklar boş düşüncelerimi. Gözlerimi əks edib pencereler, bacalar, budağlardan tökülüb, xəzan vurmuş söz kimi. Təbiyyət şərləmişdi, bığ yerim tərləmişdi, özümü unutmuşdum yeni yetməz ayağı. Hər nazımla oynayan bəxtimi şərləmişdi, qapıma düşməmişdi xoşbəxtliyin ayağı. Bir açsız şiirdir. Qaranlığın divarları süftən o başdan sökülür. Allah'ın binə qoyduğu hördüyü daşdan sökülür. Təm bölünmür, təm azaltmır, qara tel birdən azaltmır, işığın birdən azaltmır, göz qalın qaşdan sökülür. Gün günədir, gündə günü, sıxışdırmır küncə günü, baxışlarda gönçə gülü, bəbəklər yaşdan sökülür. Odla oynama, odda yan, cehennem ve hiç yanbayan, zamandır kopan ambaan, dünya yavaştan sökülür. Çok güzel şiirler var. Böyle bir şiirim var. Vətənin zuvand etülü. Bu zuvand lirikdə yer adıdır. Yani büyük bir ərazidir. Və elə bizim doğulduğumuz, yəni yaşadığımız təxminən 16-17 yaşa qədər gözəl bir məkandı, səbalı bir yerdi. Bu yaxınlarda orada oldum və bu şeiri yazdım. Təpələrin saçlarını tamam qırxmışdı. Tarlaların xana-xana şahmat taxtası. Turş alçası gözlərimin odun qırmışdı. Bağlarında axtarmadım. Qaysı axtası. Dəli gərmik şah budağın şilküt eyləyib. Cır armudun ətəyinə büküb abrını. İşıldayan çay daşını yağıt eyləyib. Gün bəsləyib, qurd gətirmiş zirvə qarını. Heç bilmirdim burada kimlə duram oturam. Bu el-oba hər adətin qaytarır mənə. Qədim zuvand məkanında addım atıram. Torpaq doğumu hərarətin qaytarır mənə. Görərdim ki, soyuqlarda peç qalamamış, dönüb körpə çocuqların rəngi kağıza, dəyirmanlar namazına heç başlamamış, kirkirələr verib yerdə ağız-ağıza. Meşələrin düzlərinə çən verərdimi, ağacların bəhsəbəslə yarışmasaydı, saçaqlanan sümbüllərin dən verərdimi, alın tərim yağışına qarışmasaydı. Aynen. Keçib geçsən Ərdəbilə bir qarış yoldu. Əl uzatsan barmaqların çatar Təbrizə. Külək sərhəd məftilini yulğun tək yoldu. Görən, haçan getəcəkdir qatar Təbrizə. Hansı rejim qədikləri ikiyə bölüb? Reallıqdır qismətimin acı loxması. Şəhərimi dar dalana, səkiyə bölüb, zülüm çəkib. İtmiş kəndin köhnə daxması. Əbədi yol yoldaşıydı, qəzab-ı qədər. Dərk edirdim, iz güvərdi izimin üstə. Azdım zuvan dərəsində, çaşdım bir qədər.
yazdım Zıvan Etüdünü dizimin üstüne. Çok güzel şiir değil mi? Akrımız okuduğumuz şiir çok güzel. Orada Azerbaycan'ın şeye bölünmüş, Azerbaycan'ın derdi, belası poetik şekilde gösterilir. Hacıfır Məlim, bayağı siz qeyd etdiniz ki, publisistika ilə mükemmel məşgul olursunuz. Doğrudan da elədir, oxucular, qədir bilən oxucular, sizi izləyən oxucular onu çoxdan bilirlər. Amma son illər ölkəmizdə gedən bu böyük işlər, möhtəşəm tədbirlər, əsasən bu 44 günlük böyük vətən müharibəsi, Dağlıq Qarabağın bu sözün ləğvi, yəni Dağlıq Qarabağ sözü artıq ləğv olub, Qarabağ Qarabağdır. Gözəl Qarabağdakı bəzi torpaqların, yəni tutulan torpaqların təzədən özümüzə qaytarılması bir publisist kimi, şair kimi sizi necə maraqlandırıb, necə planlar qoşmağa, planlar qurmağa sövq elətdirib. Bu barədə biraz danışsaydınız çox yaxşı olardı. Yəni, nə planlarınız var Qarabağa getmək? Əlbəttə, şübhəsiz kim olmaq istəməz Qarabağda? Deməli, mənim bir oğlum iş adamıdır, Kəlbəcəri, Laçını, Şüşəni bir 10-15 dəfə gəzib dolanıb, fırlanıb gəlib, Zəngilanda da olub, Qubadlıda da olub. Hətta o Murovun ətəklərindən, o Türk suyundan da gətirib, çatdırıb bizə mineral bulaqların suyunda. Sözsüz ki, bu 44 günlük müharibə bizim gücümüzü, qüdrətimizi göstərdi, bizim birliyimizi göstərdi. Yəni, Azərbaycan xalqı deyilən xalq sübut elədi ki, bu hər şeyə qadirdir. Yəni, ən ağır imtihanlardan da bu çıxa bilər. Ən deməli, güclü, ən o qüdrətli hesab elədiyimiz o qüvvələrə də qarşı gedə bilər. Tək ki, o özündə o mətanəti hiss eləsin, duysun, o birliyi hiss eləsin, duysun. Əlbəttə, burada prezidentimiz də, ordumuz da, xalqımız da bu birliyi üçlükdə elə bil ki, tamamladılar. Bu tamlıq, bu bütövlük olmasaydı, əlbəttə o müharibədə o qalibiyyət də olmazdı. Mən təbii ki, çoxlu şehirlər yazmışam. Bəli, Azərbaycan jurnalında mən sizin şehirləriniz oxudum. Mənim o şehirlərim çap olunub, bu vətənpərvəri şehirləri çap olunub. Həmən döyüşlərlə bağlı, bəli. Həminən bir 30-a yaxın şehirdə onlar hamısı çap olunub. Çap olunmuşdu, bəli. Və eyni zamanda mən bir faktı da burada, elə sizin iki sahil studiyasının dinləyicilərinə bildirim ki, mənim nəvəm Rəşad, yəni bu Dillər Universitetinin axırıncı kurs tələbəsi idi və təhsilini yarımçı qoydu, getdi müharibəyə. Getdi və əskərdir, indi də əskərdir. Bəli. Deməli, o 3 medal alıb. Maşallah, maşallah. 3 medal alıb. Və hətta mənim şeirlərimdə, o Azərbaycan jurnalında çap olunan şeirlərimdən biri ona həsr olunub. Bəli, mən oxumuşam onu, bəli. Əskər babasıyam. Belə bir şiirdir. Sonra ona başqa bir şiirimdə, Ədəbiyyat qəzisində çap olundu, böyük bir şiirdir. Təbii ki, müharibə o qədər sürətlə getdi ki, o keçmişdə deyirlər, Hitlerin Barbarossa planı. Əslində bizim müharibə o Barbarossanı da, o sürəti də ötüb keçdi. Əlbəttə, Barbarossanın özü də türklərdən qalma bir plan olub da. Yəni, Hitler o planı ondan götürüb. Türklərdən götürüb o hücum taktikasını. Və eyni zamanda mən deyərdim ki, bizim bu müharibədə də çox, belə, əlbəttə indi o, biz faşizmi gətirib müqayisə eləmirik bizim bu müharibə ilə, bu haqq, ədalət müharibəsi ilə. Əlbəttə, biz öz torpağımız uğrunda, biz ədalət uğrunda çarpışırdıq və burada biz qalib gəldik, torpaqlarımızı azad elədik. Mən elə başa düşürəm ki, ümumiyyətlə, bədii əsərlər siz özü də çox yaxşı bilirsiniz ki, müəyyən qədər vaxt, zaman tələb edir. Yəni, müəyyən vaxt, zaman keçəndən sonra sən bir də qayıdırsan o hadisələrə və o hadisələrə qayda-qayda düşünə-düşünə və çoxlu şeylər çıxır ortaya da, hətta sənə müəyyən qədər, ola bilər ki, elə suallar olsun ki, onlar sənə tam bəlli olmasın.
Amma artıq elə bir vaxt gəlib yetişir ki, zaman gəlib yetişir ki, sən hazırlanırsan həmin o suallara cavab tapmağa. Və cavabını da tapırsan, onda daha gözəl əsərlər yazırsan. Bəlkə də lap tutaq ki, elə mənim o şeirlərimdə də tələsik şeylər də var. Amma hər halda mən o dövrdə nə yazmışamsa, o müharibə dövrdə yazdığım şeirlərdir. Yəni, dərhal da Azərbaycan jurnalı, Ədəbiyyat qəzeti onları çap elədi bir xeyli qismi. Amma bir xeyli qismi də məndədir, təxmin bir kitablıq şeirdir. Hətta mən orada oxudum, Ali Başkomandanımıza da həsr olunmuş şeirdir. Bir neçə şeirim var. Bir neçə şeirim var. Üç şeir var orada. Hətta mənim Erdoğan İlham Birliyi adlı belə bir şeirim də var. Bu da Azərbaycan jurnalında şeirdir. Mən oxudum, onları çox gözəl. Təəssürat yarandı məndə. Təbii, çox sağ olun. İndi Azərbaycan verilişimiz sona yaxınlaşır. Mən istəyərdim ki, tamaşaçılarımızə, dinləyicilərimizə öz arzunuzu, istəyinizi bir daha bildirəsiniz. Mən bir daha minnətdarımı bildirirəm. Yəni, məni bura dəvət etdiyinizə görə, burada çıxışıma şərait yaratdığınıza görə, məni dinlədiyinizə görə, və eyni zamanda sizin oxucularınıza mən minnətdarımı bildirirəm, rəhbərliyinizə minnətdarımı bildirirəm ki, çox sağ olun, çox var olun və əgər istəsəniz elə oxuculara rəğmən bir şeirimlə də tamamlayaq. Bəli, çox gözəl olardı. Əsl poetik veriliş olardı və ədəbi üfüqlərə rəğmən bir sonluq olardı. Bu bir açsız şeirdir. Bu baxt mənim, bu nağd sənin, o vaxt hər kəsin. Başımda boz araqçınım, əlimdə çəkmə. Ayaqyalın dolaşıram, kürri yərzi, gözlərimin qismətiymiş rəsmini çəkmək. Tabağım heç turşumamış xəmir görmədi. Kündə-kündə ürəyimdən çəkdim tikanı. Dərbəndimin qapısında dəmir görmədim. Narınqala səbətimdə gilas tükənib. Gün qızmamış səhra ömrün gördüm zəhmini. Aşkar-aşkar sığışdırdım qəmi şənimə. Ləşkər-ləşkər çəyirtkəsi yedi zəmimi. Qarışqası daraşmadı ancaq dənimə. Bir üç rəngli bayrağımdır üç yarpaq yoncam. Əshab-ı kəf mağarası sirli quyuymuş. Naxçıvanın batabatı bəzəhli xonça, arpa çayı bəlkə ilə arpa suyuymuş. Yava-yava yuxulardan erkən qaçırdım, cavanlığım bir atımlıq yalanlıq imiş. Dolanaqdan keçirməyə örkən açırdım, bütün həyat sərgüzəşdim, avamlıq imiş. Çox gözəl, çox gözəl sonluq oldu. Çox sağ olun gəlişinizə görə və bizim tamaşaçılarımızı, dinləyicilərimizi gözəl şeirlərinizlə zənginləşdirdiyinizə görə. Hörmətli və əziz tamaşaçılarımız, bununla da tanınmış böyük şairimiz Ağa Zəfər Həsənli ilə görüşümüz başa çatır. Sağ olun, yeni görüşlərə dək.